Salam uşaqlar, sizlərin izahına başlayaq inşallah. Deməli, S9-u 72 verib A1 soruşur. S9-un düsturu A1 üstəgəl A9 bölünsün 2 vurulsun 9. Yəni S-nin düsturunu hamımız bilirik. A1 üstəgəl AN bölünsün 2 vurulsun N. İndi burada biz bilirik ki A1 ilə A9 A5 ilə ifadə eləsək A5 üstəgəl A5. Yəni bunların indekslərin cəmi 10, bunların indekslərin cəmi 10 bir-birinə bərabərdir. İndi burada A1 üstəgəl A9-un yerinə A5 üstəgəl A5 bölünsün 2 vurulsun 9 bərabər 72 yaza bilərik. Buradan 9-u sağa keçirib 2 dənə A5 eləyir. Bölünsün 2 bərabər 72 böl 9 eləyir 8. Burada 2'ler gedir. A5 beraber olur 8'e. Bu 1. Göre hansı variant olur? B variant. B1, 2, Q3'dür. Bizden B4'ü soruşur. B4'ün B1'den ifadesi B4 beraberdir. B1 vurulsun Q'nun kubudur. Yəni bunun indeksi ilə bunun qüvvətinin cəmi bir-birinə bərabər olmalıdır bunun indeksinə. Deməli, gətirib yazırıq. 2 vurulsun 3 üstü 3 bərabərdir. Yəni B4 bərabərdir buna. 2 vurulsun 27, bu da elədi 54. Bu da B variantı. İndi burada bizdən S10'u soruşur. S10 bərabərdir. A1 üstəgəl A10 bölünsün 2 vurulsun 10. Yəni burada 10'dan 2'ni ixtisar aparaq, burada 5 qalır. Deməli A1 üstəgəl A10 bərabər vurulsun 5. Biz indi bunu tapmalıyıq. Burada A10'u A1 ilə ifadə eləsək, A1 üstəgəl A10'un yerinə yazaram A1 üstəgəl 9D bərabərdir 2 dənə A1 üstəgəl vurulsun 5 də var burada. 2A1 üstəgəl 9D vurulsun 5. Bu da 2 vurulsun 6 üstəgəl 9 vurulsun 4. Bu da vurulsun 5. Eləcək 12 üstəgəl 36 vurulsun 5. 48 vur 5. Bu da eləyir 0, 20, 24, 240. Açıq son. 4'te deyir ki, ədədi silsilədə ikinci və 10-cu hədlərinin cəmi 26 olarsa. İkinci və 10-cu hədlərinin cəmi 26 olarsa, ilk 11 həddin cəmini, yəni S11'i soruşur. Hələ ki buna dəyməyək. Bəlkə ola bilsin S11'in açılışında sürət bizə onu versin. Bu nə demək? A1 üstəgəl A11 bölünsün 2 vurulsun 11. Baxın, bunların indekslərinin cəminə baxın. 1 ilə 11'in cəmi 12 verir. Burada da 2 ilə 10'un cəmi 12 verir. Elə bunun yerinə yazaram. A2 üstəgəl A10 bölünsün 2 vurulsun 11 bərabərdir. Burada 26 bölünsün 2 vurulsun 11. Bu da 13 vurulsun 11. 11. O derece 13, 143. B variantı. 5'te verib bizə S21'i. S21 deyir 105'dir. Və bizdən A11'i soruşur. Yine bayaqki kimi S21'in açılışı A1 üstəgəl A21 bölünsün 2 vurulsun 21 bərabərdir 105'e. A1 ilə A21 A1 22 verir də bizə. Biz bunun yerinə A11 üstəgəl A11 bölünsün 2 yaza bilərik. Vurulsun 21 bərabərdir 105. Bu eləcək 2 dənə A11 bölünsün 2. Bunlar gedəcək. Vurulsun 21 bərabərdir 105'e. A11 vurulsun 21 beraber 105. A11 de beraber olur 5'e. Neçəndiydi? 5-ci Y variantı. Deməli, indi biz bizdən bunu soruşur. Q-nü verir. Burada gəlin bunların hamısını açaq. B3'dən də ifadə edə bilərik. B1'dən də ifadə edə bilərik. Gəlin B3'ü saxlayaq. Çıxılsın. B5'i B3 ilə ifadə eləsək, B3 vurulsun Q kvadrat olur. B7'ni B3 ilə ifadə eləsək, B3 vurulsun Q üstü 4 olacaq.
Çıxılsın B9 isə B3 vurulsun Q üstü deməli 9 olması üçün 6. Q üstü 6 olacaq. İndi ortaq vuruq çıxarıq. Yuxarıda B3 qalır. B3'ü daha doğrusu ortağı B3'dür. B3'ü çıxarsam mötərizə xaricinə. Birincidə 1 çıxılsın. İkincidən Q kvadrat qalır. Yəni B3'ü B3'ə böldüm 1 qaldı. B3 vurulsun Q kvadratını B3'ə böləndə B3'lər gedir. Yəni baxın bunlar elə bir gedəcək. Böləndə qalacaq Q'nun kvadratı. İndi aşağıda isə B3 vurulsun Q üstü 4'ü çıxarırıq. Bilirik də bunu. Qüvvəti kiçik olan ortaq eləsini çıxarmalıyıq ki, hər iki ifadə, yəni bu da həmin ifadəyə mötərizə xaricinə çıxardığıma bölünməlidir. Birincinə böləndə 1 qalır, çıxılsın. İkincinə böləndə B3'lər gedir, Q üstü 6-nı Q üstü 4'ə böləndə Q kvadratı qalır burada. 1 çıxılsın, Q kvadratlar getdi, B3'lər də getdi, sürətdə 1 qaldı, məxrəcdə Q üstü 4. Bu da bərabərdir 1 bölünsün Q üstü 4. O da bərabərdir 1 bölünsün Q 3'də 1'dir. 3'də 1'in üzəri 4 bərabərdir 1 bölünsün 81'də 1. Bu 81 qalxır. Məxrəcdə demişik ki, məxrəcdə kəsir varsa, məxrəcdəki kəsirin məxrəci qalxır sürətə vurulur. Sürətdə olur 81 vur 1 böl 1, yəni o da verir bizə 81. D variantı. O birisində nə deyir? 8'də də B2'ni verib və B3'ü verib. B5'i soruşur. Deməli B2 bərabərdir -6'dır. B3 bərabərdir 18'dir. Və B5 bərabərdir sual. Biz birinci gəlin Q'nu tapaq. Biz bilirik ki, sonraki həddi əvvəlki həddə bölündə biz Q'nu tapa bilirik. 18'i bölürük -6'ya. Bu da elədir -3. Deməli Q bərabərdir -3'ə. İndi B5'i biz B2 ilə də B3'ünü ifadə edə bilərik. B5 bərabərdir B2 vurulsun Q üstü 3. B2 də -6'dır, vurulsun Q üstü 3'də -3'ün kubu. -6 vurulsun -27. O da bərabərdir. Müsbət olacaq. 6 dəfə 7 42 4 yatdı. 12 o da 4 162. Müsbət 162. A variantı. Deməli 9'da deyir ki, AN ədədi silsiləsində A1 budur və A20'ni verib, -92'ye bərabər olan həddin nömrəsini tapın. Yəni N-i tapın. Yəni AN -92'ye bərabərdir. Deməli A1'i verib, A20'ni veribsə biz buradan D-ni tapmalıyıq. A-nin düsturunu birinci yazaq. A-nin nəyə bərabərdir? A1 vurulsun, A1 üstə gəl, N çıxılsın 1 vurulsun D. Bunun cavabı -92'dir. İndi A20'nin düsturunu yazaq. A1 üstə gəl 19D bərabərdir -192. Burada da A1'i verib bizə -2 üstə gəl 19D bərabərdir -192'yə. 19D bərabər olur -192 üstə gəl 2. 19D bərabərdir -190. D də bərabər olur -199'a bölündə -10. Bax bunu tapdıq. D-ni tapdıq. Gətirib qoyuruq burada yerinə. A1 -2'dir. Üstə gəl N çıxılsın 1 vurulsun -10. D-ni yerinə yazıram. Bərabərdir -92. N çıxılsın 1 vurulsun -10. Bərabərdir -92. 2'ni sağa keçirsəm üstə gəl 2. N çıxılsın 1 vurulsun -10. Bərabərdir -90. N çıxılsın 1'i tapanda -90'ı bölərəm -10'a. Bu da N çıxılsın 1 bərabər oldu 9. N də bərabər olur 9 üstə gəl 1 10. Deməli 10-cu həddin nömrəsiymiş. -92. Yəni 10-cu 10 yəni -92'ye bərabər olur. Deməli şöyle burada deyir ki 10'un 43 intervalında 6'ya bölünən ədədlərin cəmini tap. Əslində biz buradan 12, məsələn 18, 24 belə toplayıb da tapa bilərik, amma o uzun gedir. Biz silsilə ilə həmişə bunu işləməliyik. Deməli birinci bu aralıqda yerləşən 6'ya bölünənlər 12'dən başlayır. Sonra 18'dir, sonra 24'dür, sonra 30'dur və s. Ən sonuncusu isə 42'dir. İndi burada A1 bizdə 12'dir. D'si yəni aralarındakı fərq 6'dır. Bizə nə soruşur? Deməli ədədlərin cəmini. S neçəni tapmalıyam? Bax SN, yəni görün neçə dənə hədd var burada. Bunu tapmaq üçün də N sayı tapmaq üçün həmişə yadda saxlayın. Sonuncu həddən düsturundan yazın. AN-dən çıxırıq A1'i, bölürük D-yə aralarındakı fərqə, üzərinə 1 gəlirik.
Deməli AN 42-dir. Çıxırıq 12, bölürük 6 üzərinə 1. 30 böl 6 5, üstə gəl 1. Deməli 6 dənə hədd var. Yox, bir dəqiqə. 42-dən 12-dən çıxdı 30. Hə. Bəli. 6 dənə deməli həddimiz var. Bunu da indi S6-nı tapmalıyıq biz buradan. S6 bərabər olacaq. A1 üstə gəl AN, yəni A6 bölünsün 2, vurulsun 6. Baxın, bizə lazımdır. Bax, bunun cavabını tapaq. İndi A1 bizdə 12-dir. Üstə gəl A6 bizdə 42-dir. Bölünsün 2, vurulsun 6. Burada da 6-nı 2-ni elə bir dəfəlik ixtisar yapıraq. Vurarıq 3-ə. 12 ilə 42-ni cəm elədi 54, vurulsun 3, bu da elir 162. E variantı. Burada bizə hasil verib, həndəsi sizlədə və B7-ni bizə verib kökdür. Hasili soruşur. Biz həndəsi sizlədə yadımızda saxlayaq ki, baxın, ortadakı hədd, əsas baba ortada, tən ortadakına, yəni bir dənə düstur deyim sizə. Demək, tutaq ki, B1 vur B2, vur B3-dürsə, B2-nin kvadratı bərabər olur B1 vurulsun B3-ə. İndi burada da ortadakı B7-dir. B7-ni tapsam, B7-nin kvadratı bərabər olacaq B6 vurulsun B8-ə və B7-nin kvadratı bərabər olacaq B5 vurulsun B9-a. Bir dənə də B7-nin özü var, olacaq B7 üstü 5. Bunların 4-ünün, 5-inin də hasili. Bir dəfəlik bunu həmişə belə yadda saxlayın. Sayı neçədən həddisə, bax, neçədən həddisə, 5 həddin hasilini soruşur da. Həmişə ortadakı həddi götürürsünüz, qüvvətinə onun sayını yazır. Neçə hədd varsa, onun sayını yazırsınız. Bərabərdir. Yəni, buna bərabərdir. Bunların hasili, yəni ümumilikdə bunların hasili ortadakı həddin qüvvətinə, qüvvətdə ki, bunların sayını yazırıq. B7 kökdə 3-dür, kökdə 3 üstü 5-i tapmalıyıq indi biz. Bu da kök altında, kökdə 3 yazaram bunu 3 üstü 4 vurulsun 3 kimi, 3 üstü 1 kimi. Niyə? Çünki 3 üstü 5 axı kökün dərəcəsindən böyükdür, bu ikinci dərəcədir. Ondan böyük olduğu üçün ondan mütləq hər hansı bir hissə çıxmalıdır. Ona görə yəni 3 üstü 4 vurulsun 3 üstü 1 kimi yazırıq. 3 üstü 4-dən 3-ün kvadratı çıxır, amma 3 üstü 1 yəni 3 qalır. O da olur 9 kökdə 3. E variantı. Deməli, bizə A3 üstə gəl A7-nin cəmini verir və bizə A5-i soruşur. İndi A3 üstə gəl A7 uşaqlar. A3 üstə gəl A7 indekslər cəmi 10 eləyir axı. Onda bunu yazaram A5 üstə gəl A5-ə bərabərdir. Deməli, bu 14 bərabərdir 2 dənə A5. Buradan A5-i tapsam 14-ü 2-yə bölərəm 7. 7 D variantı. Bu çox sadə sual. A5-i soruşur. Gətirib A5-i A1-dən ifadə edəndə 4 dənədir. A1 15-dir. Üstə gəl 4-ü də vuruq 4-ə. 15 üstə gəl 16 bərabərdir 31-ə. D variantı. Bu da çox sadədir. A3 56 D9-sa A3-ü A1-dən ifadə eləsəm üstə gəl 2-dir. 56 bərabərdir A1 üstə gəl 2 vur. Üstə gəl 2 vur 9. 56 bərabərdir A1 üstə gəl 18. A1 bərabərdir eləyəcək 38. Cavab B. Burada bizə deyir ki, silsilənin 8-ci həndəs silsilədir. B8-i soruşur. B8-i bilmək üçün B1-dən künü bilməliyəm. Künü tapmaq üçün nə edirik? 1-i bölürük 2-də 1-ə. 1-i 2-də 1-ə böləndə 1 vurulsun 1-də 2 olur. Bu elədi 2. Sonuncunda bax 2-ni 1-ə böləndə 2. 4-ü 2-yə böləndə 2 demək Q bərabərdir 2-yə. B1 də 2-də 1-dir. Gətirib qoyuram yerinə. B8 bərabər olur. B1 vurulsun 2 üstü 7. O da bərabərdir. 2-də 1 vurulsun 2 üstü 7. 2 üstü 7 ilə bir dənə 7 dənəsindən bir dənəsi gedəcək. 2 üstü 6 qalır. 2 üstü 6 da 64 eləyir. C variantı. Deməli, uşaqlar, burada həndəs silsilədə toplama olmayacaq. Yadda saxlayın. Məsələn, 2 üstə gəl 3-ün bu ola bilməz. Həndəs silsilədə toplama yoxdur. Toplamaları qoyduq qırağa. Məxrəcdə n olmaz. Deməli, məxrəcdə n ola bilməz. B də getdi, C də getdi. 2 üstə gəl 3 üstü n yoxdur. Məsələn, 3 üstü n ayrılıqda həndəs silsilədir. Bax, 3 üstü n həndəs silsilədir.
qüvvətli olmalıdır da. Elə bil A üstü n kimi bu şəkildə olacaq həndəsizlə. Sonra məsələn D-də baxın 2 vurulsun 3 üstü n. Məsələn n kubuna deyə bilmərik. Məsələn burada tutaq ki ardıcılı qoysam 2 üstü 3, 3 üstü 3, 4 üstü 3. Bu 8, 27, 64. Bu bizə sizlə vermir axı. Ona görə 2 vurulsun 3 üstü n. N-in yerinə bu 2 əslində hər dəfə böldükcə onsuz da gedəcək, ixtisar olunacaq. Amma 3 üstü n, əsas bax hədd budur. Həndəsizlə də 3 üstü n. Deməli cavab oldu D variantı. Yadda saxlayın bunu. Sonra geçək 18-də nə verir? 18-də deyir A2 üstəgəl A3, A2 üstəgəl A3, üstəgəl A4 30-a bərabərdir. Üçüncü həddin qiymətini tap. Yadda saxlayın ki, ardıcıl ədədi silsilədə ardıcıl hədlərdə ortadakı qıraqdakıların ədəd ortası. Yəni cəminin yarısına bərabərdir. Bu da deməli A2A3 bərabər olur A2 üstəgəl A4-ə. İndi A2 üstəgəl A4-ün yerinə bax burada. Bunların ikisinin cəminin yerində 2A3 yazıram. 2A3 üstəgəl A3 bərabərdir 30-a. 3A3 bərabərdir 30-a. A3 də bərabər oldu 10-a. Bizdən elə A3-ü soruşurdu. Sonra növbəti. Ədədi silsilənin 5-ci həddi, yəni A5. A5 17-dir. 25-ci hədd isə 57-dir. A25 isə 57-dir. Bunun birinci həddini soruşur. Birinci həddi tapmaq üçün gəlin biz birinci bunun D-sini tapaq. D-sini tapmaq üçün belə bir düsturumuz da var. A25 çıx A5 isə məxrəci də 25 çıx 5-dir. Bərabərdir 57 çıx 17 bölünsün 20. O da bərabərdir 40 bölünsün 20. Bu da elədi 2. D2-dir. D2-dirsə A5-də, A5-in üstündə A1 ilə ifadə edə bilərik. Üstəgəl 4-dir. 17 bərabərdir A1 üstəgəl 4 vurulsun 2 üstəgəl. 17 bərabərdir A1 üstəgəl 8. A1 də bərabər 17-dən 8-i çıxarıq eləyəcək 9. Bu da belə. Növbəti 20-də 41, 37 və 33 ədədi silsiləsində müsbət hədlərin cəmini tapın. Burada görürük ki, uşaqlar azalan ədədi silsilədir. Deməli A1 41-dir. Deməli D-si nədir? D-si 37-dən 41 çıxanda -4 eləyir. Yəni D-si -4-dür. Bunun ən sonuncu həddi də 4 azala gedir də, düzdürmü? Ən sonuncu həddini indi tapsaq ki, bunun müsbət həddi neçədir? Ən sonuncu müsbət hədd azala gedirsə, deməli 44-ün mislini çıxsam, yəni 41-dən ən son, yəni 4-ə bölünən ədəd hansıdır? 40-dır da. 40-ı çıxsam ən sonuncu müsbət həddi 1 olacaq. Diqqətlə qulaq asın. 41-dən 4 azala gedir deyə, 4 azala gedir. Aradakı fərq 4-dür də. 41-dən 4-ün sonra belə də çıxıb hamısını axıra qədər çıxsaz, yenə də gəlib 1 tapacaqsınız. Sonra məsələn bundan sonraki gəlir -3, -3-dən 4-ü çıxsın -7, belə bu şəkildə davam edəcək. Amma bizim müsbət hədlərin cəmini dediyinə görə, ona görə birinci 41-dirsə 4 azala gedirsə, onda mən 4-ün misillərini 41-dən ən böyük hansıdır? 40-dır da. 41-dən 40 çıxsam sonuncu müsbət hədd 1 olacaq. Aha, hazırdır. Bizdə nə deyir? Müsbət hədlərin cəmini tap. İndi n görə n burada neçədir? N-i tapmaq üçün sonuncudan, indi burada gəlin 41-dən çıxaq da müsbət olsun deyə. N-i tapmaq üçün 41-dən çıxıram 1-i, aradakı fərq 4-dür, üzərinə 1 gəlirəm. 40-ı böldüm 4-ü 10, onun üstünə 1, 11. Deməli bu S11 tapılmalıdır. A1 üstəgəl A11 bölünsün 2 vurulsun 11 bərabərdir. A1 41 üstəgəl 1 böl 2 vur 11. Bu da 42-ni 2-yə böləndə 21 vurulsun 11. 21 bizə verəcək 21 verəcək bizə 231. Növbəti 21-də bizə A2-ni verib 27, A6-nı verib 15, bizdən A3-ü soruşur. A3-ü soruşursa birinci buradan D-ni tapmalıyıq. D-ni tapmaq üçün D bərabərdir
A6 çıxılsın A2, məxrəcdə də 6 çıxılsın 2. 27 çıxılsın 15, bölünsün 4. Bu da bizə verir 12 bölünsün 4, 3. Deməli, D-si 3'dür. İndi mən A3'ü A2-nə ifadə edə bilərəm. A2 üstə gəl D. A2 27'dir, üstə gəl D də 3'dür. Bu da elədi 30. 21. Bir dəqiqə. Şu anda burada səhv eləmişəm. 15 çıx 27. D-si mənfidir. D-si mənfidir. Çünki 15-dən 27 çıxmalıydım deyə. Burada da bil 15 çıx 27 olmalı. D mənfi olacaq. Mənfi 12 olur. Bu da mənfi 3 olur. Mənfi 3 olduğuna görə 27 çıx 3 olacaq. Bu da eləyəcək 24. Burada bizə verib 22'də. B6 çıxılsın B4 6'dır. Belə olanda sistemdən yazın. B9 çıxılsın B7'də 48'dir. B7'ni soruşur bizdən. İndi nə edərik? Hamısını B1'dən ifadə eləsək, B1 vur Q üstü 5 çıxılsın B1 vur Q üstü 3 bərabərdir 6'ya. B1 vur Q üstü 8 B1 vur Q üstü 6 bərabərdir 48'ə. Yenə sistem aldı. İndi yuxarıda B1 vurulsun Q üstü 3'ü çıxarırıq mötərizə xaricdən. Burada Q kvadrat çıx 1 qalır bərabər 6. Burada isə B1 vurulsun Q üstü 6'ını çıxarırıq. Qalır burada Q kvadratı çıxılsın 1 bərabərdir 48. Burada hasil şəklində olduğuna görə bunu tərəf-tərəfə bölə bilərik. Tərəf-tərəfə bölsək, baxın bu şəkildə bunu buna bölürük, bunu da buna bölürük. Burada Q kvadrat çıx 1'lər getdi, B1'lər getdi. Q üstü 3'dən də Q üstü 6 gedəndə aşağıda Q üstü 3 qaldı, sürətdə 1 bərabərdir. 6 ilə də 48, 6 yığcaya gəndə 8-də 1 qalır. Deməli, Q-nun kubu 8-dir. Q da bərabər olur 2'yə. Bizdən də soruşur bunu. Deməli, B7'ni. Gətirib indi burada Q-nü qoyuram yerinə. İstənilən birində qoyuram yerinə. B6 çıxılsın B4 bərabərdir 6'dırsa, bunu B4 ilə ifadə eləsəm, B4 elə aşağıdakında qoyaq, elə bir dəfəli B7'ni tapa bilərik. Bir dəqiqə. Burada qoyuram, ikincidə yenə qoyuram. B9 çıxılsın B7 bərabər 48 idi də. Bunu B7 ilə ifadə eləsəm, B7 vurulsun Q kvadratı çıxılsın B7 bərabər 48 eləyir. B7'ni çıxarsam mötərizə xaricində olur Q kvadrat çıxılsın 1 bərabərdir 48'ə. B7 bərabər vurulsun Q kvadrat, Q-nü 2 tapmışdıq da, düzdürmü? Q 2'dir. 4 çıxılsın 1, 2'nin kvadratı çıxılsın 1 bizə verir 3 bərabər 48'ə. B7 də bərabər olacaq 48 3'ə böldük 16. Bu da belə. Keçdik növbətə. 23'də A4 üstə gəl A5 üstə gəl A6 bərabərdir 27. Yenə A5 soruşursa 2A5 bayaq sizə buna uyğun bir misal yazdıq. Deməli, ortadakı hədd qıraqdakıların cəminin yarısına bərabərdir. O da 2A5 bərabərdir A4 üstə gəl A6. A4 üstə gəl A6'nın yerinə 2A5 qoysam, üstə gəl A5 bərabərdir 27'yə, 3A5 bərabərdir 27'yə, A5 də bərabər oldu 9'a. Bu da iyi variantı. Keçdik növbəti. Bizə bunları verir və deyir ki, AN mənfi 29 bayaqda buna aid bir dənə sual var idi. Deməli, AN-i soruşursa, AN nədir? A1 bərabərdir. Daha doğrusu. AN bərabərdir. A1 üstə gəl. N çıxılsın 1 vurulsun D. A1 var bizdə, A7 var. Biz D-ni tapmaq üçün A7'dən çıxarıq A1'i, bölərik 7'dən çıxarıq 1'i. D bərabərdir. O da A7 mənfi 9'dur. Çıxılsın 3 bölünsün 6. Bu da eləyir mənfi 12 bölünsün 6 bərabərdir mənfi 2. Azalan ədəd silsilədir. Bu mənfi 2'dir. Bu da bərabərdir mənfi 29'a. İndi buradan gətirib qoyuram yerinə. A1 3'dür, üstə gəl, N çıxılsın 1, vurulsun mənfi 2, bərabərdir mənfi 29'a. Birinci 3'ü sağa keçirməliyik. Həmişə tənlikdə birinci sağ tərəfə toplama çıxma keçir. Mənfi 2 bərabərdir mənfi 29, 3 müsbətdə sağa keçəndə mənfi. N çıxılsın 1, vurulsun mənfi 2, bərabərdir mənfi 32'yə. Sonra N çıxılsın 1, bərabərdir mənfi 32'ni mənfi 2'yə bölürəm, elədir müsbət 16. N bərabərdir 16 üstə gəl 1, bu da bərabərdir 17. Deməli 17-ci həddi mənfi 29'a bərabərdir.
Növbəti. Deməli, 25-də bizə verib ki, birinci ifadə və A-nin düsturunu və A-nin düsturunu veribsə, biz burada 5, A5, A7, A2-ni K-dan ifadə edə bilərik. A2-ni tapmaq üçün 3 üstəgəl K çıxılsın 2, N-lərin yerinə 2 qoyuram. O da bərabərdir 3 üstəgəl 2K çıxılsın 4. O da verdi bizə 2K çıxılsın 1. A5-i tapmaq üçün 3 üstəgəl K çıxılsın 2 vurulsun 5. O da edir 3 üstəgəl 5K çıxılsın 10. Belədir 5K çıxılsın 7. A7-ni tapmaq üçün 3 üstəgəl K çıxılsın 2 vur 7. Beləcə 3 üstəgəl 7K çıxılsın 14. O da edir 7K çıxılsın 11. 14-dən 3-ə çıxdıq. 11. Gətirib qoyuram indi burada yerinə. A5 bizə nə vermişdi? Nə tapdıq? 5K çıxılsın 7. Üstəgəl A7. A7-də 7K çıxılsın 11. Bərabərdir 51 çıxılsın. Mötərizədə yazıram. İfadədə 2K çıxılsın 1. 5K, 7K, 12K, 7 -7 -11, -18. 51 çıx 2K, üstəgəl 1. İndi burada 12K'nı saxlayıram burada. 2K'nı sola keçirsəm üstəgəl 2K. 51 ilə 1 topladım 52. 52-nin üstünə 18. Elədi 14K bərabərdir 70-ə. K da bərabərdir. 70-i 14-ə böldük. Deməli 10-12, 5. K-nı tapdıq 5. K 5-dirsə, gətirirəm burada. Mənə D lazımdır. K üstəgəl deyəcəyimi soruşur. Burada qoyub yerinə A2, 2-ni 5-ə vurdum 10, ondan da 1 9 elədi bu A2. 5'i vurduq 5'e 25, 25'ten 7 çıxdı. Bu da oldu 18. A5. D-ni tapa bilərəm artıq. A5 çıxılsın. Sürətdə A5 çıx A2, yəni 18 çıx 9. Məxrəcədə 5 çıx 2, 3 yəni. Bu da eləyir 9 bölünsün 3. Cavab elədi 3. 3 ilə də 5-in cəmi. K-nı 5 tapmışıq. D-ni də 3. 8 elədi. Yəni bu da maraqlı sual. Demək oldu 8. 26 deyir ki, uşaqlar. Cüt sayda hədlərin həddi olan sonlu ədədi silsilənin sayı deyəm, tutaq ki 6 dənədir. 6 dənənin məsələn demək A1-dir, A2-dir, A3-dür, A4-dür, A5-dir, A6-dır və s. Cüt saydadır. Deyir ki, bunun tək nömrəli cütlərinin cüt nömrəlilərin cəmi, yəni A2 üstəgəl A4 üstəgəl A6 üstəgəl A8 və s. Bunu belə götürək. A1, A3, A5, yəni təklərdən. Cütlərin cəmi, təklərin cəmini x götürsəm, cütlərin cəmi olacaq x üstəgəl 195. Deyir, cütlərin cəmi təklərin cəmindən 195% böyükdür. İndi qulaq asaq. Sonra D-ni də bizə verib 13. Silsilə fərqi. Qəşəng məsələdir. Bir dənə baxın. Burada yuxarıdakılardan aşağıdakıları çıxsaq görün nə alırıq. Mən A2-dən A1-i çıxsam D alıram da, üstəgəl. A4-dən A3 çıxsam D alıram. A6-dan A5-i çıxsam D alıram. A8-dən A7-dən çıxsam D alıram və s. Neçə dənə D olduğunu da bilmirəm. Yuxarıdan da aşağı çıxsam 195 alıram. İndi burada neçə dənə D var bilmirəm. N dənə D var. Bərabərdir 195-ə. Buradan sayını tapmaq üçün N-i vururam 13-ə. D-ni verib də bizə 195. N də bərabərdir, eləyir 15. N-i tapdım 15. İndi baxın. Bu N nədir? Bax, D-lərin sayıdır, düzdürmü? D-də 2 dənənin fərqidir axı. Neçə dənə N var? N, bax, burada D-lərin sayıdır da. Biz də ikisindən bir dənə D almışıq axı. Onda bunların N-i də, yəni 12-yə vursam, yəni 2N saydadır da. Bunlar həddlər hamısı 2N saydadır. 2-ni də 15-ə vursam, bu da edəcək 30 dənə. Yəni 30 dənə həddi var bunun. 27-də aşağıda bizə nə deyir? 27-də deyir ki, birinci saat maşın 60 km gedib. Hər sonraki saat da əvvəlkindən 8 km artıq gedib. Maşın 480 km yol gedir, neçə saat yolda olur. Məsələləri mütləq başa düşmək lazımdır və açıqlaması ilə yazılmalıdır. Deməli, birinci saatda 60 gedibsə, D-si də hər dəfədə 8 km artıq gedib. 8. Növbət saatı 68, ondan sonra 76, yəni 8 artıq. Ümumi isə 480 gedib. Yəni cəmi 480-dir. Biz bilmirik də A-N-i neçədir. Sonuncusunu bilsəydik, yerinə qoyardıq. Amma bilmədiyimizə görə biz S-nin düsturu necə idi? A1 üstəgəl A-N
bölünsün 2 vurulsun n bərabər 480. Biz buradan n'i tapmalıyıq. Deməli A1 üstə gəl n'in yerinə yazarım. N'in yerinə yazaram. A1 üstə gəl n çıxılsın 1 vurulsun d bölünsün 2 vurulsun n bərabər 480. Sonra 2 dənə A1 üstə gəl n çıxılsın 1 d bölünsün 2 vurulsun n bərabər 480. Sonra A1'i verib bizə 60, 2'ni vurdum 60'a 120 üstə gəl d'ni də verib 8 n çıxılsın 1 vurulsun 8 2 bu n bu da 480. İndi açıram 120 üstə gəl 8 n çıx 8 bölünsün 2 vurulsun n bərabər 480. Bölünə yazıram. 120'den 8 çıxsam eləyəcək. Buradan yazıram şu an. 120'den 8 çıxsam eləyəcək 112 üstə gəl 8 n. Bu n'i də vururam sürətə. Bölünsün 2 bərabərdir 480. Gəlin yuxarıdan 2'ni çıxaraq mötərizə xaricdən məxrəcdəki 2'ni aparaq. 2'ni çıxarsam bu olacaq 56 üstə gəl 4n vur n böl 2 bərabər 480. 2'ləri aparaq. Sadələşsin. 56'da n'ə vurdum elədi 56 n mötərizəni açdım. Üstə gəl n'ə vurdum 4 n'ə vurduq 4 n kvadrat. 480'ə sola keçirək 480 bərabər 0. N kvadrat həmişə qabaqda yazın. Üstə gəl 56 n çıxılsın 480 bərabərdir 0. Hər tərəfi 4'ə bölsək n kvadrat üstə gəl 14 n çıxılsın 120 bərabərdir 0. Burada Vietnam tapaq biraz uzun çəkəcək. Mən D1 ilə işləyirəm. Siz diskriminantla da işləyə bilərsiniz. D1 necə idi? B bölünsün 2'nin kvadratı. B cüt olanda işləyirik də. Çıxılsın AC. Bərabərdir 7. 7'nin kvadratı 49. Çıxılsın AC də A'sı 1'dir. 120 orada 120. Bu da üstə gəl olacaq. Çünki mənfi 120'dir. Bu da 169. Bundan da çıxdı 13. İndi N1'i tapanda bunda da mənfi B bölü 2 plus minus kök altında D1'dir də bölünsün A. N1, N2. Yəni N1'də tapılacaq mənfi B bölü 2, yəni 7, mənfi 7, üstə gəl 13, A'sı da 1'dir. O birisi mənfi olacaq, işte onu yazmıram. Bu da eləyir 6 bölünsün 1, elə də 6. Deməli, N'imiz tapıldı 6 saat sonra. 6 saat yolda olub, daha doğrusu. 28'ə deyir ki, su damcısının göldə əmələ gətirdiyi konsentrik çevrələrin hər birinin radiusları eyni qədər artır. 3-cü və 5-ci çevir. Birinci radiuslar belə yazaq da bu R1, birinci radiusu, ikincinin radiusu, üçüncü, dördüncü, beşinci, 5'e qədər verilir. Deyir ki, birinci, üçüncü və beşinci çevirilərin uzunluqları cəmi üçüncü və beşinci, yəni R3-dürsə 2pi R3 üstə gəl 2pi R5 uzunluqlar 2pi R-dir də 36 pi'yə. Bunun hər tərəfini 2pi'yə bölsəm R3 ilə R5'in cəmi bərabər olacaq 18'ə. Bunu 1, bu 1 aldıq. Şimdi o birisi deyir ki, ikinci və 7-ci çevrələrin cəmi. Deməli, ikinci çevrə olacaq 2pi R2 üstə gəl 2pi R7 bərabərdir 40 pi'yə. Bu da hər tərəfi 2pi'yə bölsəm R2 üstə gəl R7 bərabər olacaq 20'yə. Alt-alta yazıram bunu sistem şəklində. R7, bu da 20. Biz də bilirik ki, bunların aralarındakı fərq eynidir də. Eynidirsə bunu belə yazaq. Bax, R1 üstə gəl 2D kimi, üstə gəl R1 üstə gəl 4D bərabər 18. Bu birisinin də R1 üstə gəl 1D, üstə gəl R1 üstə gəl 6D şəklində bərabərdir 20. Yenə sistem aldıq. Bu oldu 2 dənə R1 üstə gəl 6D bərabərdir 18'ə. Bu birisi oldu 2 R1 üstə gəl 7D bərabərdir 20'yə. Baxın, tərəf-tərəfə çıxsam, altdan yuxarı çıxsam 2 R1'dən 2 R1 çıxdım, getdi 0'a. 7D'dən 6D'dən çıxdım 1D, 20'dən 18'ə çıxdım 2. D'ni tapdıq ki, D 2'dir. D 2'dirsə, gətirib burada istənilərin birində yerinə qoysam yenə alaram. R1'i taparam. Bax, birincidə 2 R1 üstə gəl 6D deyildi. 6'ını vururam 2'yə bərabərdir 18'ə. 2 R1 bərabərdir 18'dən 12'ni çıxıram. 2 R1 bərabərdir 6'ya. R1 də bərabərdir 6'ını 2'yə böldüm 3. Bizdən də bunun birinci çevrənin uzunluğunu C bərabərdir 2pi R1 idi axı. Burada da 2pi vurulsun 3'ə. O da eləyir 6pi. Cavab 6pi.
Deməli, yeni il üçün hazırlanmış şam ağacının budaqları mərtəbələr şəklində düzülmüş və bu mərtəbələr yuxarıdan aşağıya doğru birdən, elə bil yolka kimi də 1, 2, 3, 4, ən altdakı 9-dur. Bu şəkildə düzülüb. Deyir, mərtəbələrdəki budaqların sayı nömrələnmişdir və ardıcıllıq da ədədi sistemə gətirir. İkinci və 8-ci mərtəbələrdəki budaqların sayı, yəni A2 ilə A8-in cəmi 18-dir. 9-cu və 5-ci mərtəbələrdəki budaqların sayı fərqi, yəni A9-dan A5-i çıxanda deyir 8-ə bərabərdir. Ən alt mərtəbədəki budaqların sayı. Yəni yuxarının üstəkini açaq. A1 üstəgəl D, üstəgəl A1 üstəgəl 7D bərabərdir 18-ə. 2A1 üstəgəl 9D bərabərdir 8D 18-ə. Hər tərəfi 2-yə bölsəm A1 üstəgəl 4D bərabərdir 9-a. Bu da bizə nəyi verir? A5-i verir də. A5 deməli 9 imiş. Bunu gətirib, baxın, burada da A5 var da. Burada qoysam yerinə A9 çıxılsın 9 bərabərdir 8-ə. A9 bərabərdir 17-yə. Bizə nəyi soruşur? Ən alt mərtəbədəki 9 idi da. Budaqların sayı 17 olacaq. 30-da deyir ki, uşaqlar, eyni Venn diaqramında A və B çoxluqları uyğunları A ədədi sistemdir. B isə həndəs hisslədir. Və A7-ni verib bizə M, B5-i verib bizə N. Onda biz burada A1, 16 ilə 24 bunların ortaq hədləridir. Bunun A1-ini 16, A2-sini 24 götürək. Bunun da B1-ini 16, B2-sini 24 götürək. Onda sizlə fərqi D8 olacaq. Burada Q-sü də olacaq 24 bölünsün. Artan olduğu üçün böyüyü ikinci əd götürmüşük. İxtisar yerində 8-ə 3 bölünsün 2. İndi gəlin A7-ni tapaq. Bizdən də M üstəgəl N cəmini soruşur. A7 nədir? A1 ilə D ilə ifadə eləsəm A1 üstəgəl 6D olacaq. O da A1 16-dır. Üstəgəl 6 vurulsun 8. 16 üstəgəl 48, 64. Bunu tapdıq. Bu oldu M. B 5-i tapsaq B1 vurulsun 2 üstü 4-dür. B1-i də 16-dır, vurulsun 2 üstü 4, 2 üstü 4, 3 üstü 4 eləyir. Bundan da bu gedir, belədir 81. 64 ilə də 81-i toplayırıq, eləyir 145. Bu qədər, bu da sizlə bitdi.